Tekrar salam, her vaxtınız xeyir olsun. Mən Elvin Həmzeyev. Yeni bir videoda Minecraft seriyasında hər birinizi xoş gördük. Səhv etmirəmsə artıq neçədir? 12-dir ya 13-cü hissədəyik. Axırıncı dəfə biraz belə deyək də məyus olduq. Bəzi hissələrdə qaldıq. Buna dair hörümçək nətəcə hücum elədi. Çünki hər şeyimizi itirdik. Yəni, bu başlığı vecə-vecə yazmamışdım orada. Və bu gələn hörmüçək var, ha, bax. Bunlar elədi. Əslində, özüm elədim, amma yenə də. Hər şeyi itirsək belə, yenə də fərqi yoxdur. Əsas o necə deyərlər, yıxılmaq deyil. Yıxıldıqdan sonra ayağa qalxmaqdır. Ayağa qalxmağı bacarmaqdır. Bəli, əsas olan budur. Yenidən özümüzü necə deyirlər, toparlayıb təkrar davam eləyəcəyik. Biz bura niyə girmişdik? Dəmir yığmaq üçün. Və təəssüf ki, hər şeyimizi itirdik, amma yenə deyirəm, yenidən başlamaq olar. Və hər şeyimizi deyəndə, yəni əlimizdə olanlar, yəni sandığımızda olanları, başqa bir şey yoxdur burada, böyük bir şey yoxdur. Və bunun ən böyük səbəbi bilirsiniz nə oldu? Mən burada sonradan videonu izlədim və gəlin bunu mən oy sönüm, buradayım. Hə. Buna bax, zəhərləndi. Mən bunun biraz səsini alım. Bu səsi də ki çox almadım görürsən. Yaxşıdır. Hə, burada gillər vardı, gil təpələri vardı, nə vardısa. Burada nəsə bilmirəm, creeper partladı da, səhv etmirəmsə. Partlayanda onlar dağıldı və bura, belə deyək, bizim görüşümüzün qarşısını kəsdi və oranı gizlədmişdi. Əslində gəlirdim, buralarda furanırdım, bura fikir verirdim. Çünki əvvəlcədən orada hörmüçə torları görünürdü deyə. Mən onu allanırdım. İş işdən keçəndən sonra xəbər tutdum, onda da artıq gec idi. Nəsə, biz belə eləyək də, gəldiyimiz işi görməyə davam eləyək, ən yaxşısı. Bunun qabağını mən tutmaq istəyirəm, amma buradan böyür başından çıxmayacaq, çıxdı da. O altında gör nə var imiş. Bu sandığı mən həqiqətən də vecə-vecə götürməməzliyə eləmirdim. Niyə görə? Çünki bax belə vəziyyətlərə görə. Buna bax, əlimdə isə nə qalmıyor. Taxta. Bir şey olanda hər şeyi itirirsən. Creeper küməmizi yıxdı bizim. Amma davam. Bunları götürürüm. Boy. Nə qorram amma. Yadırqadım ki bu belə, bu belə. Zirəh də yoxdur əynimdə. Yəni mənə dəmir lazımdır təcili. Şunları tez qoyum ki, yəni bilim ki, buradan təhlükə gəlmə ehtimalı yoxdur. Amma var deyilsin. Buralardan təhlükə gəlmə ehtimalı nə qədər istəyirsiniz var. Buradan da var. Onları hələlik bağlayım. Bilmək olmaz çünki. Neyləyik burada biz? Belə eləyək də. Bura giriş deyil, düzdürmü? Girişə hələ burada xeylaq yol var idi. Buradan da şıq düşür. Deyə deyə. Gedirəm hələ. Burada çox. Buna bax, buna bax.
Daha creeper alalım. Gör ne kadar creeper var burada. Bu ciddi düz değil mi? Gelin diyorum. Partta partta. Hobbs'un da öldürdü. Burada yaxşı şeyler var. Bunu yığabilirim bunları. Məhv eləməyəcək görəsən. Məhv elədi. Lazım deyil. Deməli. Bu da götürməyəcək. Daşla mı? Daş. Daş daş. Getdim oraya. Burada ne var? Heç nə. Bax. Bura düzdür mü? Çubuğumuzu koyar bura. Daştan bir tane düzelttik. Düzdür mü? Sonra indi burada demir götürək. Açığı geldiğim yol da yadımdan çıxıb. Hardan gelmiştim? O. Təhlükəli deyil. İndi nə qədər daş var əlimdə? Heç nə qədər. Bir dənə buradan daşdan yığaq. Pek düzəldək. Yəni yemək kifayət qədər var. Var. Var deyirəm. Belə qaranlıq yer qalanda mən şübhəyə düşürəm də. Bu nə var? Asta asta buraları. Uuu. Qızıl. Bax. Açıq valla tərəddüd edirəm. O daha məhv elədi. Ah. Dostum biraz qabağa Malta da yoxumdu. Her şey sıfırdan olmalıdır. Pet. Düzdü mü? Ha, taca bura. Pet'i koyaq bura. Sonra. Bax. Kömür. Kömür desin her şeyle götürür. Aslında ben günah özümde de çünkü bu kadar hazır olmadan yani bu kadar mağaranın derinliğine gitmek olmaz. Bu riski almayaydım gerek. Bu ancak kılınca. Nə qədər vaxt? Mən almaz külüncü hara qoymuşdum. Deyəsən orada qalıb hə? Yox olmadı o mən bilən o. Məndə qutuların içərisində idi deyəsən o. Yəqin ki bugünkü bölümümüz ancaq elə buralarda keçəcək. Yəni dirçəli şikayəsi. Yox, risk eləmirəm. Risk eləmirəm. Kömürləri atalım bura. 5-10 dənə işığımız var. Biraz dəmir axtarışına çıxaq. O. Aha.
Əlimdə olan bütün dəmirlər hamısı getdi. Sireh qarşı hamısı getdi. Balta da yoxumdu. Bunlar aradakı bunlar hamısı uşaldı. Bir dənə bax belə idi. Bana bak. Ya, ab edelim. Bak bunu götürək. Burada. Deməli. Belə gəldi bura. Külüncümüz. İki dənə külünc. Oy. Altıya çatmadı. Kılınc varım burada en azından. Düzdü mü? Uf. Balta düzeldi dedim gerek. Ya burada ne var idi? Buradan gelmişim deysem. Tüm demir tapabilirim. Ya burada bedrock'tu da. Bedrock'u da çok oyuna gitmeye olur. Olur, olur, olur. Burada. Bu harazın gidiyor ha. Mağara bedrock'du haracan gelir bu demir külünc gel görüm hop getdi ne var başka heç nə yoxdur. Burada bunları yığandan sonra bu girişi blomlamaq lazımdır. Yani ki burada maraqlı heç nə yoxdur. Yığdıq götürdü yamsın. Hə. Yani o bir oyunda da az başıma gəlməyib bunlar. En azından yani bu oyuna biraz daha təcrübəli başladım ama tələsdim. Bu oyunda da o kadar o kadar sayısız hesapsız ölmüşəm ki. Necə deyirlər söz var, şot itirmişəm ha, hemen söhbətdir. Ya bakım. Karanlık mağaralar hala da var ya. Bu nedir be? Ne vakti? Balta götürüp bulan hamsını yığacağım musun? Kes görüm. Bu bir balaca risk edeyim. Elədim. Risk eləmək lazımdır. Bəzən. Hər zaman deyil, bəzən. Deyirəm axı. Kömür hələ bir daha bununla bitməz. Qədər kömür var orada. Mən o dəmir bu arada nə üçün yığırdım? Orada hunlər düzəltmək üçün, hə? Hunun bu arada Azərbaycanca mənası nədir? Mən təxmini bilirdim ama şirimdən çıxıb biri var idi. Şimdi o
Bəzi dostlar izləyirsə biləcəklər. Falancasa öyrətdim, yadımdan çıxdı. Onun hər sözündə yox, ümumiyyətlə kimisə, misal üçün, onun yanında işləmiş kimsə olsa, onu tərifləsələr, onun sənin yanında həmişə onu deyirdi. Deməli, mən öyrətmişəm, öyrətdim, yadımdan çıxdı. Öyrədib, amma sonra yadımdan çıxıb. Hay sən. Hə, onsuz əlindəki dəmir də yıx getsin. Bunlar gələcəyə lazım olacaq. Sehirli kitab üçün. Sehirli xalat. Bu arada mən digər oyunda da qanadın adı nədir? End dünyasından tapırsınız. Ha, oradan bir keçid olur. Tapa bilmədim də. O keçid məndə açılmadı. Əjdahanı öldürdüm ama o keçid açılmadı. Hər tərəfə axtardım. Bunda bəlkə, bu oyunda bəlkə tapdıq. Bu arada arada görürsünüz, orada tutulma olur. Çünki arxada kompüterdə proses gedir. Başqa bir oyun yükləməklə məşğuldur. Proses gedir. Ha, gördünüz, atdı. Yenisə başqa bir şey baş verir. Nədir? Böyük ehtimal onunla bağlıdır. İndi nə qayraq? Risk eləyəyim mi bura təkrar? Burada hemen yeri açılır. Başımın üstünde bir şey yoktu görəsən. Örümceğin səsinə bak. Bakın bura uçulmuştu. Aa, burada dəmir vardı ha. Bax, hörümçək var idi. Oh, hara getdi, hardan getdi, hara keçdi. Mən bu arada oranı uçutmuşam axı. Yəni, ən azından bu səfər biləcəm də hara gəlməli. Gəlmək lazımdır. Bu hörümçəklərin yuvasını uçutmuşam. Ondan geri kalanlar olabilsin. Buralarda dolanır. Oho, burada ne? Aha. Çıxar adam. Bu ne daha? Oy oy oy. O kadar şeyi de götürüp sonra itirmeyi var ya. Hal-hazırda oxucu mənim üçün çox təhlükəlidir. Çünki heç bir zirəhim yox. Üzərimdə heç bir şey yox. Hələlik uzaqlaşıram buradan. Ümid et. Oy sənin. Ha, öldürə bilmədim ki bunu. Canımı gətirdi düz sona çatdırdı.
Mən ən yaxşısı kutu burada var ha. O ən yaxşısı budur ki kutu burada koyuram bura. Bax bunların hamısı yox bu lazım olacaq. Atıram. Ətin də bu hissəsini ataq. Bunlar çox vacib deyil. Vacib deyildi neyse. Ama belə yaxşıdır. En yaxşısı budur. Yoxsa vəziyyət heç de yaxşı olmayacaq. Ölsəm yine gidəcək. Deməli. Zirehli bir şey var mı? 4 dənədir. Balta düzəldə bilərəm. Balta mənə lazımdır. Baltayla düşeceğim babaların canı için. Ara mesafe, aradaki bu şeyleri açım ki hem qabağı görürüm. Sonra ne var? Bak. Ne var, ne yoktu bilim. Sonra harda var, ne var? Bunları da məhv eləyək. Məhv eləmirik, yığırıq. Orada deməli var idi. Dəmir, qızıl və bir çox şey. Bundan önceki mağaraya da mən girmişdim de. Onun da bir yüzü gəlib ara bura çıxır. Ama orada biraz ehtiyatlı davrandım. Dedim bəzi şeyleri tapaq, yığaq, düzək, qoşaq. Sonra gələk ama bunda eyni şey eləmədim. Ne de olmasa taxta bu oldu. En çok ora gitmek istedim. Oradaşları məhv eləmək istedim ki. Nerede ki bura at bura. Bax. Bundan ben bol bol çubuk düzeldim. Düzdü mü? Bu geçsin ora. Ne kadar çubuk. Hələlik bunu bura. Kömürü hələliyə götürürəm. Işıq düzəldirəm. Sonra kömürü qaytarıram yerinə. Bak atıram neyindim bunları. Külüncüm artıq yine bitir. En azından dayan görüm. Ona bir papaq. Ayaqqabı. Hatay. Şal var. Tamam. Gelmeyen kadar bir tane kaldı. Ne de o sinirliydi ne de onun adı. Burada bir balaca xəzinə fason bir şey var. Bir daha buradan yerdən yiyək. Bax görə 5 tane. Orada neçə də olmalıdır ki? Baxım. Bir daha satmadı. Ya hada bir de burada olmalıdır da ya yok. Bir de çatmadı. Üstünün. Demir hələlik. Aa var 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 var. Var. Var var var. Aa, bu demir bura. Əynimizə. Kılınca əlimizdə. Getdi irəli ama müəyyən qədər.
Buradakıların sesi gəlir eyle. Kırılmışların sesi gəlir. Buralar yaman təhlükəli yerlerdi. Bu aradaki... Aha, dəmir. Bunları götürməyimiz hə budur da. Çox adamı çaşdırır bunlar. Tini dönməyənə qədər nə var, nə yox bilmirsən. Yəni ki, tinik dönənə qədər hətta. Oy. Adam vurdu nə? Öldürdü şey. Deyirəm də, buralardan səsləri gəlir. Səs gəlirsə, üzləri də yenə gəlir. Bundan başqa dəmir yox idi burada. Yoxdur isə. Bir dənə giliymiş. Ebi yoxdur. Aha! Ha, burada bunların yuvası var imiş de. Şey var ya burada. Spawner var. Burada buldum. Deysen spawner var burada. Deyən görüm. Mən bəlkə burda. Oy. Burada qaranlıqdır. Bir bu çatışmırdı. Demir. Hemen çiğirdi. Demeli. Buralardan bir yerden o belə getdi. Spamları bol bol işıqlandırmaq lazımdır ki. İşte indi burada bunlar mənləri də çəkər. Bu nə var ki? Bol bol. Görmürük hala ki mən deysem. Görür, gələ bilmir.
Yine risk edirəm ama. Arxadan gəlsə. Buna bak. Buna bak. Ne kadar var ha bunlardan? Ölümsel toru da çok dibi yoktur. Var deyəm ləğv edeyim. Başımın üstünde yoktu görürsün. Bunu da. Minecraft oyununda birinci defa görürüm ben böyle bir balık. Yenilemelerle zaten gelip bu. Bunu da. Görsen bu zarar vurur. Yok, bilmeyen bir de yol var da. Yok, hiç nelemir. Yetim yesir balıqdır. En azından burada demirden zaten var biraz. Müəyyən hissəsini götürüm. Işığı ataq ora. O balığı görsəm tuta bilirəm. Bedirənə tutaq vura bilərəm. Egzotik balık. Biri getdi. Sonra dəmirləri də yığaq. Buralarda da yəqin ki olmamış olmaz ama burayı yadımda saxlayaram değil mi? Ya da o balığı yadımda saxlayaram. Ne öcə o qurbağadır, nədir? Çömçə quyruqdur, nədir? Gidin baxım. Deyirəm də bugünkü oyunumuz yəqin ki itirdiklərimizi bərpaya adanacaq. Oradakilər heç öldürmədi mi? Gəldiyim yoldaki o. Zəhərli hörümçəkləri. Bu da mən qoymuşam. Buna bak. Buna bak. Gəl diyorum. Hala zirehim var edilə görünür tapartladı. Bunu da oxçu idi. Bir oxçum çatışmırdı. Buna bak. Var gitti bu. Gör hardan vurur ya başı. Biraz yaxın gəl görsən başa nə oynatacağam. Gəl gəl. Olur. Bax bu getdi. Tuvara getdi ha bu. Uçmadı ki herhalde. Bura haradan gedir o? Doğumdan gelmir.
Buraları kazandı da, həm də biləm ki gəlmişəm bura yoxsa yox. Oxçuya bax, əlində. Bir səslər gəlir amma. Ay ay ay, ona bak. Oh. Seyir yok değerimde ki tepme var onda. Günlerde dala attım hani. Burası özümə gəlim, darıxmayım, baş üstü oynatacağım. Bu da tamam. Ona bak. Ha, bu ne be? Yaxınkən mən yolu onsuz da itirdim. Fıranı bir təhər gedib tapacam. Dəmir oldu, oldu. Canı ən son səviyyədə saxlayayım ki buraları da mütləq var. Baltalamaq lazımdır. Bu deyəsən həmin gəldiyim yerin aşağısıdır. Örümçək doğru görürəm orada. Bu digər gəlmişəm hələ də. Başımızın üstünde volkan var. İskelet yerir haradasa. Buna bak, dipsiz uzaksız deyil. Valla yol yakın yerden ben. Belki de başımız üstüne gelir. Bu vəziyyətlərdə ən təhlükəli şeydir Creeper. Xəbərin olmadan gəlir. Boom. Getdin. Daha. Olursa da gəlsəydi partladardım. Dəmir yolundan keçə bilmir, yox. Bir de ki ben bunları bilirdim ki örümçək toruna partladı ki düşəndə partlamır ya da partlasa da çox az yerə zərər vurur. Deyəsən yalanıyım. Mağaranın dibi bucağı yoxdur. Görək yol tapa biləcəm indi çıxmağa. Olmasa klasik üsullardan istifadə edəcəm də. Düzünə yuxarıdan çıxacağım. Dəmirdi qızıldı. Orada nə var? Burada da var demir. Hey. Çok da tehlikesi yoktu. O da götürək.
Kızıl mızıl. Kızılda gözümüz yok diye bizim. Daha buradan gelmiştim. Nakıt. Buradan da gelmiştim. Şimdi bunun arkasında baltanım var, mehveli. Burada var idi axı bunlardan, hörümçəklərdən. Burada işıqlandıraq ki zombiler yaranmasın burada. Bu arada kıçım da kırıldı. Bu arada 41. dakika, 42. dakikadır. Bak necə gedir o. Bu ha bildim aradı. Geldim. Bu yolun əksi məni aparacaq hara? Bura. Hı. Sözün düz buradan da çıxış yolu yadımda deyil ama. Kızıl. Hələlik dəmirəri bura. Burada bir de peş düzəldək. Tax üstünə. Kömürlərim var mı? Neyse, deyin görüm. Oy. Orada böldürəm sonra deyirəm ki yarım çıx görürəm bütün işləri. Bu da geçsin, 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 bu da, bu da, bu da, bu da, bu da geçsin hələ. Bir dənə cilə ox varımdır, bir dənə cilə. Ha, ne? Kutuları götürdük de, düzdü mü? Bedrock olan yer lazım değil bize. Baltanın. Bunları kesmeye de. Gül de derdim oradan. Davam. Nerede geçsin? Yani burada nə var, nə yox bilək də. Giriş hardadır, çıxış hardadır. Hardan gəlmişəm, hardan keçmişəm bunları bilmək üçün. Sonra bunu da götürək. Şöyle quyuya. Tamam. Yani ki bura artık tükədilib. Hə, bura. Bura mən. Bax, bura hələ də tam güvənli deyil. Işığla buraları dolduraq. Əla, dəmir. Yuxarıdan da vulkan. Axır. Bu bayağı çıdı.
Başında bunun sanki diyorum bak papağan var başında. Başka yerim demir papağan ama. Işık bitti ya. Değerlimiz, kıymetlimiz. Neyse daha 4 tane. Hala. Bak bu 4 tane. Tez buradan bir yerden bir kömürden zaten tapım. Çünkü burada ölsem heç nə. Getdi o. Çubuk da yok diyor hiç. Oh, bu da tak bura. Onun ahırı yoktu desin ama. Bunları niye temizlemiyorum ben? Burada da sona çattırma fason edeyim. Ben bu uzunda mağara görmemişim. Mağara denen yani böyle bir yer. Bura hazine mədənidir. Gör neler var. Tez tez tez. Var tez cihaz çatdıra bunu hala marağı var ha baba. Bu nedir? Cihazda bir şey de yoktu. Bunu en marağı eləyən hissəsi bak bu idi. Ətrafını qazırsan. Hissə, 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 hissə. Dadın çıxada, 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 çıxada. Kömür hələ ki vacib 400. Bir dənə. Bir dənə. Bunu da. Ortada gör var, gör nə uzundadır özü. Demir. Hemen çıkayım mağara. Mağara yok yani. Bu boyda gülüm burada ne işi var? Hani bu balta.
Bu da götürdüm. Yemek yey. Bunları ben yığmışam burada saxlamışam. Niye? Göz doymur. Mən yolumu bunlarla tapıram. Sonra da derim ki bunları niye təmizləmədim. Ortada karanlık yer var. Kısırlara bak. Ama o bir oyunda benim için kızıl o kadar da ehemmiyetli değil. Yani kızılın ömrü o kadar uzun değil. Axı. Demire nispeten azdır. Sadece desen daha uzun ömürlüdür. Hiç ne yoktu başka. Ona bak, ona bak. Yakin ona da ölersen de. Mümkün kadar gidip ışıklandırma lazımdır ki orada yaranmasınlar. Su da müəyyən yerlerde yaran var. Gəldi de. Heh. Ne? Dipsiz bir yerdi bura. Burada hala çok çok şey var. Hala orada da karanlık var. Oradan gelmiştim abra. Hı? Ya orada değil. Ha buradan. Düzü. Hı. Böyle ihtimal. Tez elindekileri at oraya. Erimelidir. Ne? Parlayan meyveler. Garibe garibe şeyler var. Bu da at oraya. Var erderik. Bura. Eyvah. At ora, at ora. At burada, at burada. At burada. Bəli. 56. dəqiqədir. Bunu YouTube'a yükləmək də var. Ona görə də növbəti hissəmizi bitirirəm. Bugün də belə getdi. Yəni özümüzü bərpaya adadıq da bugün. Bəzi əlimizdən gedən Ne diyeyim, aletleri, eşyaları geri kazanmak için. İndi haradasa demek olar köhnə vəziyyətimizə qayıtmışıq. İndi bunları biraz əl gəzdirmək lazımdır. Biraz da yığıb
Sonra çıxmaq lazımdır. Müəyyən qədər dəmir var. Hətta ekstra şeylər də var burada. Neyse, növbəti bölümlərdə görüşərik. Qismət olsa, təbii ki, qismət olsa. İzlədiyiniz üçün təşəkkürlər. Yenə deyirəm, qismət olsa başqa videolarda görüşərik. Sağ olun.